Bu günlərin sakinlər, aldanmış sakinlər korrupsiya idarəsinin qarşısına toplaşıblar saat 10-dan. Amma buna baxmayaraq saat 1 olmasına baxmayaraq hələ ki vətəndaşlardan heç kimi qəbul eləmirlər və bildirirlər ki, Kamran Əliyev burada yoxdur və onları qəbul eləmirlər. İndi vətəndaşları eşitmək istəyirik, görək nə bildirirlər. 2 saat 40 dəqiqədə, artıq 3 saata çatır ki, yəni gəlmişik bura, heç kim bizi qəbul eləmir. Günün qabağında oturmuşuq, hamının ailəsi var, işi gücü var. Hər həftə də çağırırlar bizi, bir dənə ağıl danışırlar. Amma ayın birində də görüş olur, hər həftə bizə təzə ağıllar danışırlar. Mən başa düşə bilmirəm, əgər korrupsiya idarəsi bizi bura yığırsa, niyə bizə qulaq asmır? Və yaxud da niyə bizi bura yığırlar, hər dəfə başqa ağıllar danışırlar. Artıq cəmaat bezibdir. Ya vətəndaşlıqdan imtina eləmək istəyirik, ya da ki, bizim sözümüzü eşitsinlər. O boyda yalan yazıb qoyublar ki, hər bir məmur öz belə deyək, dövlətinin sakininə xidmət eləməlidir. Amma heç kim də bizə xidmət eləmir. Gözləyirlər ki, saat nahar vaxtı çatsın, çıxsınlar, getsinlər. Bu bədbaxt cəmaat da qalsın burada. Artıq neçənci dəfədir bura gəlirik, yenə deyirəm, hər dəfə bizə min bir nağıl danışılır. Artıq bezmişik, bura gəlməkdən imtina eləyirik. Biz korrupsiya idarəsini boykot eləyirik. Növbəti yığışacağımız yer xarici səfirliklər olacaq. Artıq mən şəxsən cavan bir insan kimi Azərbaycan vətəndaşlığına imtina eləməyə hazıram. Mən İsmailova Məlahət, həftənin 5-ci günü, ayın 1-də bizi qəbul elədilər. Bugün Məhərrəm Məhərrəmov gəlməli idi, bir də böyük qardaşı Adil müəllim gəlməli idi. Bizim binanın tikintisinə göy materiallar gəlib töküləcəkdi. Binanın tikintisinə göyə başlanacaqdı, bizlə görüşəcəkdilər. Biz səhər saat 10-dan burada korrupsiyanın qabağında yığılmışıq. Hələ də heç bir nəticə yoxdur, hələ də heç bir məlumat vermirlər. Gözləyirik qəbulu ki, bizi qəbul eləsinlər. Hələ də heç bir nəticə yoxdur bizlərdə. 279 sakinin nümayəndəsi sədri kimi ayın birində bizə bura çox ürəkli qərarlar verdilər ki, sözlər dedilər ki, bir inanan kimi oldum ki, yəni söz verdilərsə, yəqin ki, tikəcəklər. İndi ayın 4-üdür, şəxsən mən bura gəlmək istəmirdim, nəsə ağlım bir şey kəsmir. Bizi saat neçədən gözləyirik, hələ qəbul eləmirlər, gözləyirlər ki, kimlərsə gəlsin. Biz doymuşuq cana. Mən bu yaşda oğlumun dediyi Orxan kimi, Orxanın dediyi kimi imtina eləyirəm. Bayaq da içərdə dedim ki, vətəndaşların çoxu əgər imtina eləyirsə, mənlə gedirik xarici qurumlara, Rusiya qurumuna, Türkiyə qurumuna, nə bilim, hansı olsa gedirik. Bizim fikirlərimizi prezidentimizə çatmırsa, bizim sözümüz ona çatmırsa, telestudiyalar bizi gəlib, Azərbaycan telestudiyaları gəlib bizi işıqlandırmırsa, Nurşu dövlət kanalları Nurşu rəvəndən qorxurlarsa, biz nə eləməliyik? Biz ancaq güvənimiz sizədir ki, siz işıqlandırırsınız, sizə Allah canınıza sağlıq versin. Mənim də, mənim öz payma deyirəm ki, ar olsun onlara. Necə ki, devlet məmurlarıdır, devlet məmurlarıdır. Bizi aldadırlarsa, bizim əlimizdən tutmurlarsa, bizim səsimizə səs vermirlərsə, hüququmuzu qorumurlarsa, bizi müdafiə eləyə bilmirlərsə, doğrudan da oradan ar olsun, biz üzümüzü tuturuq xarici qurumlara. Əgər bu ilə bizi burada qəbul eləməsələr, günü bugün ya sabah Başkəli İcra Hakimiyyətinin qəbuluna gedəcək, məhdudla müraciət edəcək ki, bizə icazəli miting təşkil etsinlər və nümayəndələr heyətindən, bütün televiziya nümayəndələri heyətindən orada çəkiliş olsun və sözümüzü lazım olan qurumlara çatdırsınlar.